Ələt Astara magistralının Cəlilabad rayonundan keçən hissəsində bir nəfərin ölümü, bir nəfərin isə yaralanmasına səbəb olan yol qəzası baş verib. Masallı rayon Kölatan kənd sakini Abıyev Xəyal İlhamoğlu Mercedes markalı avtomobili ilə Astara istiqamətində hərəkətdə olarkən idarəetməni itirib və avtomobil yoldan çıxaraq ağaca çırpılıb. Avtomobil bir neçə hissəyə parçalanıb və sürücü hadisə yerində dünyasını dəyişib. Avtomobildə olan sərnişin Nicat Babayev isə yaralı halda Cəlilabad mərkəzi rayon xəstəxanasına çatdırılıb. Xəstəxanadan verilən məlumata görə onun vəziyyəti ağır olaraq qalır. İlkin ehtimala görə qəzaya sürücünün avtomobili yüksək sürətlə idarə etməsi səbəb olub. Faktla bağlı araşdırma aparılır. Sevda Cəfərova, İlkin Adiyev, Elmin Laçınov, Azərtəc Cəlilabad.